Salam bir daha herkese. Bugünkü dərsimizdə WH hərfi ilə başlayan sual ifadələrini və sırf bu ifadələr kimi istifadə olunan WH hərfi ilə başlamayan how ifadəsini öyrənəcəyik. Bu ifadələrin qısa bir listəsini verərək dərsə başlayaq. Bütün bu sual ifadələri cümlənin əvvəlində istifadə olunur və cümlənin davamına görə yan mənalar qazana bilirlər. Məsələn, what ifadəsi nə mənasına gəldiyi kimi nəyi, nəyə kimi mənalarda ifadə edə bilir. Eyni şəkildə, harada mənasına gələn where ifadəsi, içində istifadə olunduğu cümləyə görə hara, haraya kimi mənalarda gəlməkdədir. Digərlərini də sizlər üçün lövhədə hazırladığım listədən baxa bilərsiniz. İlk olaraq, what ifadəsi ilə başlayacaq. What ifadəsini keçən dərsdən xatırlayırsınız. Nə mənasına gəlir və bir şeyin nə olduğunu izah edir. What's her name? What's your school's name? What's today? What'ın digər tərəfdən hansı mənasına gəldiyini unutmayaq. Hansı mənasında istifadə olunan sual ifadəsi which olması lazım gələrkən, what isə yanına bir əşya yazıldıqda bu şəkildə bir mənanı ifadə edir. Ancaq istifadə olunduqları yerdə ikisinin arasında fərq vardır. Çoxlu bir seçimin arasından seçim edilməsi lazım gələrsə, what istifadə olunur. Məsələn, hansı musiqi alətlərini ifa edə bilirsən? Kimi cümlə, what instruments can you play? Şəklində söylənməlidir. Çünki çox sayda fərqli musiqi instrumentləri vardır. Digər tərəfdən, az sayda seçənəyin içindən seçim edilərsə, which istifadə olunur. Məsələn, birisinə 3 fərqli musiqi aləti göstərib, bunlardan hansı sənin favori alətindir demək istəsək, which is your favorite instrument? Şəklində soruşmalıyıq. İndi isə nə zaman və harada mənasına gələn when və where sözlərinə göz gəzdirək. Bu iki ifadə bənzər bir formada istifadə olunur. Qısa bir nümunə ilə izah etmək gərəkirsə, nöqtə nöqtə is the party ifadəsinin əvvəlinə where gətirdiyimizdə party haradadır? When gətirdiyimizdə isə party nə zamandır deyə tərcümə edirik. Kim mənasına gələn who ifadəsi isə həm mübtəda, həm də ki iki əşya mövqeyində istifadə oluna bilir. Məsələn, who is the king? Yəni kral kimdir cümləsində who mübtəda mövqeyində istifadə olunmuşdur. Kimi çağıra bilərsən mənasına gələn Who can you call? Cümləsində isə əşya mövqeyində istifadə olunmuşdur. Və cümlənin mübtədası Azərbaycan türkçəsində gizli mübtəda olan sən, yəni you ifadəsidir. Whose kimin deməkdir? Və bu ifadə ilə eyni cümlə iki fərqli formada qurula bilir. Məsələn, bu kimin evi cümləsi? Whose house is this? Və ya Whose is this house? Şəklində deyilə bilər. Ancaq Whose plus əşya daha çox istifadə olunur. Why ifadəsi niyə və nə üçün mənasına gəlir? İstifadəsi də çox asandır. Gəlin nümunələrə baxaq. Why is she sad? Why are they here? Why are you so lazy? How ifadəsi tək başına istifadə olunduğunda necə mənasına gəlir? Məsələn, qardaşım bugün necədir deyə bir cümləyə How is your brother today? Şəklində soruşa bilərik. How sual ifadəsinin yanına bir sifət gəldiyində isə vəziyyət dəyişir və bu səfər nə qədər mənasına gəlir? Məsələn, How tall is she? How good is your English? Bir çoxunun bildiyini zənn etdiyim how many, how much ifadələri isə yenə bu təz formalara bir nümunədir. Hər ikisi də əslində nə qədər çox mənasına gəlsə də, istifadə yerləri fərqlidir. Bu fərqlilikləri də sonrakı dərslərdə görəcəyik. Gördüyünüz kimi, bu sual ifadələri ingilis dilində çox istifadə olunur. Növbəti dərslərimizdə bu ifadələrin cümlələrə qatdığı fərqli mənaları da görəcəyik və bu ifadələri
bağlayıcı olaraq cümlələri bir-birinə bağlayacağıq. İndi isə gəlin, bu dərslə əlaqəli testlərə baxaq. Cümləni ekranda gördüyünüz zaman videonu saxlayın və özünüzə 5 dəqiqə vaxt ayırın. Əgər kifayət qədər söz bazanızın olmadığını düşünürsünüzsə, sizin üçün aşağıda paylaşdığım başlanış səviyyədəki lüğətlərə göz gəzdirə bilərsiniz. Hazırsanız başlayaq. Videonu bəyəndiyisəniz və bu tərz videoların davamını görmək istəyirsinizsə, kanalımıza abunə olmağı və öyrənmək istədiyiniz mövzunun şərh bölməsinə qeyd edə bilərsiniz.